Salam əziz izləyicilər, hər birinizi xoş gördüm. Bugün 6-cı sinif şagirdləri üçün səhifə 74-də olan özünü yoxlayın misallarını izahını verəcəm. Gəlin başlayaq birinci sualdan. 120 kilogramın 60%-ni tapmaq üçün 120 kilogramın 60%-ni tapmaq üçün 60-a vurub 100-ə bölürəm. Bu ədədin faizinin tapılmasıdır. Ədədi faiz göstərən də vurub deməli 100-ə bölməliydik. Bərabərdir. 1 0 1 0 2 0 yuxarıdan 2 0 da mərkəzdən sildik. 12-ni vurduq 6-ya elə elədi 72. Birinci sualda oldu 72. İndi birinci sualın daha doğrusu A variantında. Birinci sualın B variantına baxaq. 40 desimetrin 25%-ni 40'ın 25%-ni vurum 25'e bölüm 100'e. 25'e ixtisar aparım. Sürətdə 1 qalsın, məxrəcə 4 qalsın. 40'ı da böləndə 4'ə eləyəcək 10. 10 desimetr. Keçək ikinci sualımıza. 5%-i 12 olan ədəd. 5%-i 12. Bu faizinə görə ədədin tapılmasıdır. Ədədə 100'e vurub faiz göstərən ədədə böləcək. Yəni 12'ni vururam 100'e. Bölürəm 5'e. 5 ile 10 ixtisar aparıram. Daha doğrusu 100 ixtisar aparıram. Burada 1 kalır. Burada 20 kalır. 12'ni de vururam 20'ye. 12'ni 2'ye vururuz. 24. Yana da 0 gelir. Olur 240. Geçek indi B variantına. 45%-i 50 olan ədədi tapın. Yenə 50'ni vuracağım 100'e. Böləcəm 45'e. Burada ixtisar geçsin 5'e. Burada 10 kalsın. Burada 9 kalsın. O deyəcək 1000 bölünsün 9. 1000-i də 9-a böləndə 111-ə vursam 999 eləyir. 1 qalıq qalır. Ona görə 111 tam 9-da 1%. Sonra keçək indi nömrə 3-ün. Nömrə 3-ün birincisinə. 2-nin 5-ə nisbətinin faizli ifadəsini soruşur. 2 ədədi 5-in neçə faizdir? 2 bölünsün 5, vurulsun 100%. Deməli, 200 bölünsün 5, o deyəcək 40%. B variantına baxaq. Bu A variantıydı. Bir yox, nömrə üçün A variantı yazaq bura. Səliqəli yazaq. B variantına baxaq. 18-in 25-ə faiz nisbətini tapın. 18 bölünsün 25, vurulsun 100%. Bunlar ixtisar geçsin 25'e. Burada 1 kalsın, burada 4 kalsın. 18 de vurum 4'e. Deməli 4 defa 8, 32. 3 ya da 4 defa 1'in 4, 3 ya da 7. 72%. Keçek nömrə 4'e. A variantına baxaq. 150 metreden 120 metre kadar. Dəyişməsinin faizlə göstərin. Deməli 150-dən 120-yə. Dəni eşitdik. Dəyin kimdədir? 150-dir. Məxrəcə yazıram. Aralarındakı fərqi yazıram sürətə. Yəni 150-dən 120 çıxıram. Qalır 30 vururam 100-ə. Qaydamız belə idi ki, fərqi sürətə yazırdıq. Neçədən başlamışdı? 150-dən. O dəni, harada dəni eşitdiriksə onu yazırıq məxrəcə vururuq 100-ə. Bərabərdir. Deməli burada 30-ə ixtisar aparsam burada 1 qalar, burada 5 qalar. 100-ü də 5-ə böləndə eləyəcək 20. Belə. Sonra keçək B variantına. Nömrə 4-ün B variantına baxaq. Silək. Aha. 1 kilogramdan 5 kilograma qədər dəyişməni 1-dən 1 yazaram məxrəcə 5-ə. 5-dən də 1 çıxım 4. Fərqi yazaram yuxarı, vururam 100-ə. O deyəcək 400%. 400% deməli artıb. Nömrə 5-ə keçək. Ət bişdikdən kütləsinin 45%-ni itirir. Ət özü 100%-dir. O bişəndə 45%-ni itirir. Onda 100-dən 45-in çıxım qalır 55%. Bu, deməli ət neçə kilodursa, onun 55%-i qalır. Bişəndən sonra qalır. 2 kilogram ət bişdikdə nə qədər bişmiş ət alınır? Mən 2 kilogramı
Qrama çevirin. 1 kilogram 1000 gramsa 2 kilogram 2000 olacaq. Və 2000-i də 55% qalacaq. 2000-in 55%-ini tapım. 2000 vurum 55-ə bölüm 100-ə. Bərabərdir 1, 2, 0 buradan, 1, 2, 0 buradan. Oldu 55 vurulsun 20. Bərabərdir. 55-i 2-yə vururam. 0, 1 yadda 11 yadda 11. Yana da bir 0 gəlim. Olur 1100. Onu da istəsəz kilograma çevirərsiniz. 1100 gram nə deməkdir? Yəni 1 kilogram 100 gram. Belə. Keçək indi nömrə 6-ya. Nömrə 6-ya. İstənilən həcmdə havanın 21%-ni oksigen qazı təşkil edir. Ölçüləri 4, 5, 3 olan otaqda havada nə qədər oksigen var? İstənilən həcmdə havanın 21%-ni oksigen qazı təşkil edir. İndi baxın, burada həcm verilibsə, biz bunu otaq. Otaq deyirsə, otaq düzbucaqlı polipipeddir də. Yəni burada N uzunluq, hündürlük var. Deməli, hesab eləyək ki, burada uzunluq 5-dir, hündürlük 4-dir, N də 3-dir. Bunun həcmi tapanda N-in uzunluğu hündürlüyü bir-birinə vururduq. Yəni 3-ü vururuq 5-i, 10-da vururuq 4-də. 5-i 4-də verir 20, 20-də çağıram 60. 60 metrin kubu. Bunlar metr nə idi çünki? 60 metrin kubu. İndi bizə deyir ki, bu 60-ın 21%-ni oksigen təşkil edir. Gəlin də bu tapaq 60-ın 21%-ni, 60-ı vuraq 21-ə bölək 100-ə. Bunları 20-yə qısa yaparsan, burada 5 qalacaq, burada 3 qalacaq. 21-i 3-ə vuraq, 3, 63, 63-ü də bölən 5-ə. 63-ü də 5-ə böləndə nə qədər eləyər? 60-ı 5-ə böləndə 12 eləyər. 12 tam, 3-ü də 5-ə böləndə 6.6, 12.6. Olacaq 12.6. Sonra nömrə 7-yə keçək. Yer üzərindəki 500 metr məsafədə planda 2 cm parça ilə göstərmiş planın miqyasını tapın. Biz miqyası tapmaq üçün demişdik ki, plandakı ölçünü həqiqi ölçüyə bölməliyik. İndi bizim burada 500 metr məsafə, yer üzərindəki 500 metr, deməli bu həqiqi ölçüdür. Həqiqi ölçümüz 500 metrdir. Planda 2 cm-dir. Bu da planın qiyməti 2 cm-dir. Aha, planın miqyasını təyin edin. İndi biz M axtarırıq. Biz dedik ki, M-i tapmaq üçün P-ni bölməliyik H-a, yəni plandakı ölçünün qiymətini həqiqi ölçünün qiymətinə bölməliyik. Amma bir şey var ki, bunların ikisində də eyni uzunluq vahidlərində olmalıdır. Yəni 500 metri mən santimetrə çevirəm. Çünki santimetrinə verilsə, mən bunu da santimetrə çevirməliyəm. 1 metr 100 santidirsə, 500-ü vuracam 100-ə. Bərabərdir. 2, 3, 4, 3 ədəddən sonra ayıraq. Yəni 50.000. 50.000 santimetr. Onda mən 2 santimetri böləcəm 50.000 santiyə. Bərabərdir. Burada da yəni bunu silək. Deməli, burada da 2-yə qısa yaparsan, burada 1 qalar, burada 25 qalar. 3 dənə də 0 yanına gələr. Onlar 1 bölünsün. 1-in 25.000-ə nisbəti. Cavabımız belə olacaq. 1-in 25.000-ə nisbəti. Keçək növbəti 8-ci suala, nömrə 8. Ağ ciyərlərə müəyyən zaman ərzində daxil olan havanın 5%-i, yəni 25 kub santimetri qana keçir. Bu zaman ərzində ağ ciyərə neçə kub santimetri hava daxil olur? Deməli, 5%-i 25-dir də. Bir də oxuram, deyir, ağ ciyərlərə müəyyən zaman ərzində daxil olan havanın 5%-i, yəni, özü izah verir, yəni 25%-i. Yəni, 5%-i 25 olan ədəddən danışır. Bir dəqiq, niyə ki yazdım ki, 5% yazmaq istəyirəm. 5% 25 olan ədəd tapmaq üçün bu faiz nə görə ədədin tapılmasıdır? Ədədi 100-ə vurub, faiz göstərən ədədə böləcəm. Yəni, 25-i vuracam 100-ə. Faiz göstərən ədədimizi 5-di 5-ə böləcəm. Bunlar qısa raparam, burada 1 qalsın, burada 5 qalsın. 5-i də vurum 100-ə eləsin 500. Sonra bu zaman ərzində ağ ciyərə neçə kub santimetr hava daxil olur? Tapdıq ki, 500. Keçək nömrə 9-a. Nömrə 9. 2 ədədin ədədi ortası 14-dür. Ədədlərdən biri o birinin 75%-dir. Biri o birisinin 75%-dir və bu ədədləri tapın. Yəni, ədədin birini x götürərəm.
Və x-nə yazsaq yaxşıdır. Bax, iki ədəddir. Biri x-dir, biri y. Belə də göstərə bilərik. Bunların ədəd ortası bölərəm 2-yə, bərabər eləyərəm 14-ə. X-lə y-nin cəmi deməli bizdə neçədir? 28-dir. Belə də tapmaq olar. Əslində belə də tapmaq olar. Ədədin birini x götürərəm. Deməli x bərabərdir y-nin 75%-nə. Y vursun 75 bölünsün 100. Ya da mən belə yazmıram. Belə mənim işimi uzadır. Mən siz necə yazacağam? Bax ədədimin birini götürəcəm x. Birinci ədədi götürürüm 200. İkinci ədədimi götürəcəm. Bax x-in 75%-i. X vursun 75 bölünsün 100. X vursun 75 bölünsün 100. Bu da eləyir nə qədər? 0-dan %75-də. O da 0-dan %75 x. Aha. Sonra deyir ki, bu ədədlərin ədədi ortası. Yəni birinci ədəd budur, ikinci ədəd də budur. Bunları toplayıb 2-yə bölsəm deyir 14-də bərabər olacaq. X ilə 0,75 x-i topladım. Böldüm 2-yə, bərabər oldu 14-də. Buradan x üzərinə gəl 0,75 x bərabər 14-ü vuraram. Bura məkrizə 1 var da 2-ni vuraram 14-də eləyir 28. Yəni bu da 1, bu 1 yazılır da. Daha doğrusu 1 yazılır, əmsalda 1 var. 1-in üzərinə 0,75 gəlində eləyəcək 1,75 x bərabərdir 28. Hər tərəfi 100-ə vuraram, onu kəsədən azad edəyərəm. Bu 175 x olar. Bu da 28, 2 sıfır. Yəni 2800 olar. Buradan x-i taparam. X-i tapmaq üçün deməli, əvvəlcə 5-ə bölərəm, ədəd balacalaşsın. Yox, gəlir burada yazaq. 28, yəni 2800 böləm 175-ə. 2 dəfə düşsə, 2 dəfə 5-in 10, 0, 1 yada 14, 1 yada 15, 2. Hə, 2 dəfə düşür. 2 dəfə 5-in 10, 0, 1 yadda. 2 dəfə 7-in 14, 1 yadda 15. Ay, yox, yox, düşmür. 2 dəfə düşmür. 1 dəfə düşər. Bu da 3 eləyirik. 1 yadımızdadır. 1 dəfə düşsə, olacaq 175. 10-dan 5 çıxanda 5. Bu da qalır 7. 7-dən 7 çıxanda 0, 2-dən 1 çıxanda 1. 105 bölünmür. Yanına 0 gəlir. Yanına 0 gəlir. Burada nəsə dəfə düşər? 0-a vursun, 4-ə vursam az olar. 8-ə vursam 0,4 yadda, 8-ə vursam 6-yə vursaq, 6 dəfə 5-in 30, 0, 3 yadda, 43 yadda 45, 4 yadda, hə, 6 dəfə düşür, 6, 4 yadda 10. Deməli, neçə oldu? 16. Ədədin biri 16-ymış. Deməli, x-imiz 16-ymış. Əgər birinci ədədimiz x-dirsə, 16-dirsə, bu ədəd yəni 16-dır, ikinci ədədi tapmaq üçün 0-dan 175-i vuracam x-in qiymətinə, yəni 16-ya. İkinci ədədi tapacam. Gəlin də burada vuraq. Elə bil ki, 75-i vurursunuz 16-ya, 0, 3 yadda, 42 yadda, 45, 5, 7, 0, 0, 1 yadda, 11, 1 yadda, 12. Amma bizim bir işi var ki, bu 0-dan bizdə 75 idi. Yəni, ədəddən sonra 2 vergildən sonra 2 ədəd var idi. Ona görə mən 2 ədəddən sonra vergilimi qoyacam. 1, 2. Gəlib çözək, bura olacaq necə? 12. Deməli, ədədimizin biri oldu. 16, biri də oldu. X1, 16, X2-də. Bərabər olsun, deməli 12-yə. 2 ədədimiz var idi. Biri 16-yəmiş, biri də 12-yə. Həqiqətən də baxıram ki, 16-yə ilə 12-yə toplayıb 2-yə bölsəm, yəni 28-yə 2-yə bölsəm, 14-yə alıram. Belə, əziz izləyicilər, bu hansı sual idi? 9-un sual idi, bəli. 10-un suala keçək. Bunları silmirəm, yazmışıq. 10-un suala baxaq. Deyir ki, 10-un sualda insan bədənin 3-də 2 hissəsini su təşkil edir. İnsan bədəninin 3-də 2 hissəsini su təşkil edir. 45 kg kütləyə malik insan bədənində neçə litr su var? Neçədən? Burada yəni 45-in 3-də 2 hissəsini tapacaq. Bədənin hissəsinin tapılması 45-i vuracaq 3-də 2-yə. Onda da məxrəcə bölüb sürətə vurursunuz. 45-i bölürsünüz 3-ə, vurursunuz 2-yə. 45-i 3-ə böləndə 15, 2-yə də vuranda 30. Cavabımız olacaq 30 kg. Nömrə 11-ə baxaq. Filin kütləsi 4 ton. Deməli, fil 4 tondur. Göy balinanın kütləsi isə balina. Balina isə balinanın kütləsi 150 tondur. Aha. Filin kütləsi balinanın kütləsinin neçə faizini təşkil edir? Yəni, bu 4 ton 150 tonun neçə faizini təşkil edir? 4-ü bölürəm 150-yə, vururam 100%-ə. Bərabər burada 4 0-dır. Bir dəqiqə.
Baxın, burada sıfırlanan bu sıfırın birini sildim. Sürətdə qaldı 4 vuraq 10, yəni 40. Məxrəcdə qaldı 15. Burada da bölərəm 5-ə. Sürətdə qalar 8, burada qalar 3. 8 bölünsün 3, onu da düz yol məkəsi tam hesablarsaq 2-dən 3-də 2%. 2-dən 3-də 2%. Presel gəl yazaq. 2 tam 3-də 2%. Belə. Keçək növbəti sualımıza. Yəni 12-ci suala baxırıq artıq. Nömrə 12. Çox istəmirəm video olsun. Sonra baxanda da uşaqlar yorulur. Ona görə biraz sürətli izah eləmək istəyirəm. Həm də özünü yoxladı da. Yəni keçdiyimiz dərslərə aiddir. Mənə elə gəlir ki, hər birimiz bunu rahatçılıqla yazmalıyıq. Bu sizin üçün elə bil, sanki bir sınaqdır. Görün, keçdiyimiz dərsləri mənimsəmişsiniz mi? Hansı mövzularda boşluqlar var? Yəni, əvvəlcə özünüz yazın, sonra səhvləri başa düşmək üçün, səhvlərin izahına qulaq asmaq üçün kanalımızı izləyin. Yəni, belə olsun. Çünki özü işləməyəndə, qulaq asanda elə bilirsən ki, bunu sanki bilirsən, amma sonra qarşı, yəni bu tipdə bir misal çıxanda dayanıb qalırsan. Amma özün işləsən, harada səhv edirsən, harada boşluqlar varsa onları özü müəyyən eləyib, sonra gəlib kanalda onları izləyə bilərsiniz. Əgər faydalı olsa sizin üçün çəkdiyim video bəyənmə işarəsini bir dəfə vurarsınız, kanala abunə deyilsinizsə abunə olarsınız, rəy bölməsində öz fikirlərinizi yazarsınız. Keçək 12-ci sualımıza. 25 ədədinin sonuna 0 yazsaq. Bax, 25 ədədidir. Sonuna 0 yazsam, indi mən belə yazsam, 250 eləsəm də, yəni sonuna 0 yazanda 250 olur. Yəni, ədəd neçə faiz artar? Ədəd neçə faiz artar? Eyni zamanda deyir ki, neçə dəfə artar? Neçə dəfə artarsa, yəni 25-dən 250-yə gəlib, neçə dəfə artdığını tapmaq üçün 250-ni böləcəm 25-ə. Bu olacaq neçə dəfə? 10 dəfə. Deməli, ədəd 10 dəfə artıb. İndi neçə faiz artıb deyirsə, 25-dən, baxın, 25-dən, bunun üçün düstur demişik də, 25-dən 250-yə gəlib. Dəni harada işdik? 25-in yanında, deməli 25-i yazıram məxrəcə. Bunların arasındakı fərq isə fərq sürətdə yazılmalıydı. Fərq isə 250-dən 25 çıxıram. Neçə qalır? 225. 225-i böləm 25-ə, vururam 100-ə. Bərabərdir. Baxın, burada 25-lə 100-ə qısaraq varam 25-ə, burada 1 qalsın, burada 4. Ocaq 225 vurulsun 4. O da bərabərdir. 4-ü 5-ə vuranda 20-0-2 yadda, 4-2-8-2 yadda 10-0-1 yadda, 4-2-8-1 yadda 900. Olacaq 900 faiz. Neçə faiz artar? Deyirik 900 faiz. Sonra keçək nömrə 13-cü sualı. Nömrə 13. Düz bucaqlının enini 40% artırıb, uzunluğunu 10% azaltsaq, sahəsi neçə faiz dəyişər, artar yoxsa azalar? Gəlin baxaq, burada əslində qiymət verməklə xəyal ədəd verib tapmaq daha rahatdır. Bu aynə beynə vermək da işimizi çətinləşdirir. Əslində onunla da yazmaq olar. Amma mənə elə gəlir ki, elə xəyal ədəd verib tapmaq hamısından yaxşıdır. Düz bucaqlının enini 40% artırıb. Bu düz bucaqlıdır. Eni tutaq ki, götürək 10. 40% artıram. Əvvəlki qiymətdir, S bərabərdir. Yəni, uzunluq da verək, tutaq ki, 50. Sahəmi tapmaq üçün onu vuracam 50-yə. Eləcək 500. Bu, mənim ilkin verilən düz bucaqlının enini və uzunluğuna görə sahəmdir. İndi mən onun enini, uzunluğunu artıb azaltmaq söhbəti var. Onları, deməli, tətbiq eləyəcək. Enini 40% artır. Yəni, S bərabərdir. Yox, əvvəlcə enindən danışırıq. N bərabərdir. 10 40% artıb nə deməkdir? 10-un üzərinə gəlirəm, 10-un 40%-də 10 vur 40 bölünsün 100. Yəni, bunlar sıfırlar getdi. 1-i 4-də vuranda 4, 10-un da üzərinə 4 gəlirəm, 14. İndi artıq yeni düz bucaqlıda mənim eniyim 10 yox, 14-dür. Sonra isə uzunluğunu 10% azalt. Uzunluğum əvvəl nə qədər idi? 50. İndi uzunluğumu tapıram, 50-dən çıxar, azalt dediyinə yerə çıxıram, 50-nin 10%-in. 50 vurasın, 10 bölünsün 100. Yəni, neçə olacaq? 50-dən 5 çıxacam, olacaq 45. Artıq indi mənim uzunluğum 45-dir. Enim oldu 14, uzunluğum oldu 45. Sahə neçə faiz dəyişər? Əvvəl sahə 500 idi, düzdürmü? İndi sahəmizi tapaq. Sahəmizi tapmaq üçün 14-ü vururam 15-ə. 14-ü 15-ə vuranda nə qədər eləyir? Deməli,
5'i vurum 14'e. 0, 2'ye de 4, 2'ye de 6, 5, 1, 0, 1, 210. Şimdi sahamız oldu 210. Bir an bakım düz yazıq görürük. Azaldı ki burada. Baxaq. Deməli düz bucaqlının enini götürmüşdüm 10. Uzunluğunu götürmüşdüm 50. Sahəmiz oldu nə qədər? 500. İndi mən enini 40% artırıram. 10'un üzerine gəlirəm 10'un 40%'in. 10 vur 40 bölünsün 100. 4 eləyir. Artıq enimiz oldu 14. Uzunluğunu isə 10% azaldıram. 50 idi. 10% azaldıram. 50'dən çıxıram. 50'nin 10%'i. Yəni 5'i. Qalır neçə? 45. 45 deyirəm axı. Bu artmalıdır. 15'e vurmuşam. Bağışlayım uşaqlar. Burada 14'ü 15'e yox 45'e vurmalıydım. Burada 45'e vurmalıydım. Baxın. Görsünüz diqqətsizlik eləmişəm. Yəni artıq mənim enim 14'dür. Uzunluğum 45'dir. 45 yazmışam 15'e vururam. Üzülü sənin gecdi. Yəni biraz yorğunçuluqdur. 45'i vururam 14'e. Siz de diqqətli olun. Olur bəzən yorğunçuluqdan vurmada, çıxmada mən səhv eləyirəm. 4'ü 5'e vuranda 0, 2'ye da 16, 2'ye da 18. 5, 4, 0, 13, 1'ye da 5, 1'ye da 6. 630 oldu artıq. 630. Deməli sahəmiz oldu 630. 630. İndi bizə nə deyir? Bizə deyir ki, sahəsi neçə faiz dəyişər? Artar yoxsa azalar? Təbii ki, görürük, əvvəl 500-ci, indi 630 olub. Təbii ki, artıbdır. İndi neçə faiz dəyişər? Əvvəl deməli 500 idi. 500-dən 630-a qalxıb. 630-dan 500 çıxım, qalsın 130. Onu da vururam 100-ə. Baxın, bu 0... 2 0 bundan getdi. Yəni burada 5 qaldı. Deməli 100 100'e çarparsa 130'u 5'e böləndə neçə eləyəcək? 10'u 5'e böləndə eləyəcək 2 ve 26. Deməli 26% da belə deyək. 26% artıb. Camımız artar. Neçə faiz artar? 26% artar. Nömrə 14'ə baxaq. Nömrə 14. Düz bucağın enini 20%, uzunluğu biz bunu AB ilə də yaza bilərik ya uşaqlar. İstəsəz AB ilə də yazaram o birisində. Amma mənə elə gəlir ki, ən yaxşısı budur. Düz bucağın enini 20%, uzunluğu 30% artırdılar. Sahəsi neçə faiz artdı? Yenə istədiyimiz bir qiymət qoyaq. Məsələn, bura 10 qoyaq, bura 50 qoyaq. Bayaqki kimi enini 20%, uzunluğu 30% artırdılar. Enini 20%, en əvvəlcə nə qədər idi? 10 idi. Artırdılar 20%, yəni 10-20% qədər. 10 bura 20 bölünsün 100. 5-də 1-i də, onun 5-də 1-i neçədə 2-dir. 2 qədər artıracaqlar indi. 2 sm. Bunlar getdi. Yəni qalır nə qədər? 2. Onun da üzərinə 2 gəldi, 12. Artıq enimiz oldu növbəti düz bucaqlıda 12. Uzunluğundan 30% artırdılar. 30 50 idi uzunluq. 50-nin üzərinə gəlim 50-nin 30%-i. Bölünsün 100. Bərabərdir. Bu sıfırlar getsin. 15 15'in üzerine 50 gel 65. Artık bizim uzunluğumuz 65, enimiz 12 oldu. İndi bize ne deyir? Deyir ki, sahəsi neçə faiz, yox, buradan danışırıq. Neçə faiz artdı? Hə, sahəsi neçə faiz artdı? Birinciyə görə sahəmiz 10 və 50-yə görə. Sahəmiz 10 vurulsun 50, o 500 oldu. İkinci düz bucaqlımızın sahəsi isə 65 vurulsun 12 oldu. 65'i vuraq 12'ye. 0, 1, 7, 12, 1, 7, 13, 5, 6, 0, 8, 7, 780. S beraber de 780. Artık sahamız oldu 780. Aha. İndi biz ne edirik? Biz ne edirik? Deməli sahamız 500 idi. Olub 780. Təbii ki artıb. Ama neçə faiz artıb? İndi onu tapmaq istəyirəm. 500'dən. Bax, dəni vurğulayıram ki. Diqqətli olasınız. 500'dən 780'ə qalxıb. Deməli, dəni yazıram məxrəcə. 500'ü yazıram məxrəcə. Aralarındakı fərqdə nə qədərdir? 780'dən 500 çıxanda 280. Və
Ve onu da vururam 100'e. Bərabərdir. Baxın, burada 100 eksar yaparsan, burada 1, burada 5 qalar. Olacaq 280 bölünsün 5. 28'in içində 5, 5 dəfə 25. Burada qalır 3, yanına 0 gəlim. 30 da 5'e bölünür, edəcək 6. Deməli, 56% artıb. Sonra keçək. Növbəti sualımız, 15-ci sualımıza baxaq. 30%-li spirt məhluluna su qatıldı. Alınan məhlulun qatılı 10% olarsa, ilkin məhlulda onun miqdarına nisbətən nə qədər su qatıldı? Baxın, mən bunu dediyim qayda ilə yazacağım. Deməli, 30%-li spirt məhluluna x qramdı, nə bilim, o x litrdi, 30%-li spirt məhluludur. Su qatıldı. Su nə qədər qatırıb? Bilmirəm. Bir y qram. Suyun tərkibində deməli 0% götürəcəyik. Sonra alınan məhlulun qatılığı 10% olarsa, alınan məhlulun qatılığı da 10%-lidir. Yəni bu bərabərdir. Burada da x ilə y-in cəmidir. X ilə y-in cəmidir. Aha. Sonra deyir ki, ilki məhlula onun miqdarı nisbətən nə? Burada nəsə çatmır elə bil. Bu məsələdə nəsə səhvlik var. 30% bir məhlul su qatıldı. Alınan məhlulun qatılığı 10% olarsa, ilki məhlulda onun miqdarı nisbətən nə qədər su qatıldı? Məncə burada 15-ci sualda şərtdə çatışmamazlıq var. Nəsə baxaram buna uşaqlar. Bu omrisləri yazam, buna bir də baxaram. 15 elə ki qalsın. 16-ya baxaq. 16. 40%-li 10 litr duz məhlulu ilə 40%-li 10 litr duz məhlulu ilə 25%-li 20 litr 25%-li 20 litr duz məhlulu qarışdırdı. Alınan məhlulun duzluq faizini tapın. Duzluq faizi x-dir. Məhlulda 20 budur. Onda, biri 20-dir, biri 10. Bu deyəcək 30 litr. Burada deməli biz ikisini cəmi yazırıq həmişə. Və bunlar bir-bir vururuq. Yəni 40-ı vururuq 10-a. Üzərinə gəl 25-i vururuq 20-yə. Bərabərdə 30-u vururuq x-ə. 40-ı 10-a vuranda edəcək 400. Üzərinə gəl 25-i 20-yə vururamsa. Bax, 2-ni 5-ə vururam 10, 0, 1 ya da 2-ni 2-yə vururam 4 ya da 5. Yanına da 0 gəldim, olur 500. Bərabərdə 30 dənə x. Bu ikisi nə qədər? 900. Deməli 30 x-imiz bərabərdə 900-ə. Sıfırları siləməlisədən x də bərabərdə 90 bölünsün 3. O deyəcək neçə? 30. 30%. Deməli, buradakı x var, bu faiz olacaq 30%. Sonra 17-ci məsələmizə baxaq. 17. Əkin sahəsi 60 hektardan artırılaraq 140 hektar oldu. 60 hektardan. Dana eşitdik. Bəli, eşitdik. 60-ı yazırıq məxrəcə. 140 hektar oldu. Deməli, İndi burada 140, 60-dan 140-a gəlib. Onda fərqi yazımdan yuxarıda. 140-dan 60 çıxım. Qalsın neçə? 80. Fərqi yazdıq yuxarıda. Danı yazdıq aşağı və vurduq 100-ə. Bərabərdir. Baxın, burada 20-yə qısar aparsam, burada 3 qalar. Burada 5 qalar. 5-i vuraram 80 eləyər. 400 bölünsün 3. 403-ə bölək. 403-ə bölürəm bir dəfə. Bir dəfə üçün 3. Və qaldı 10, 13-ə böləndə eləcə 3 dəfə, 3 dəfə üçün 9, yenə 1 qaldı. 10-u yenə 3-ə böləndə yenə 3 dəfə çıxacaq. Yenə 9, 1 qalacaq. 133-dən 3.1%. Nömrə 18-ə baxaq. Nömrə 18-ə baxaq. Sonuncu sualdır bu səhifənin. 1 il ərzində əhalinin sayı 2500 nəfərdən dənişdik. 2840 nəfərə əhəlləşdik, çatdı. Deməli, 2500-dən 2840-ə. Aralarındakı fərqi yazacağım yuxarı. 2840-dan çıxacağım 2500-ü. Və ilkin qiymət 2500-ü yazıram bura. Vururam 100-ə. Bu da bizim cavabımız eləcək. Vurulsun 100-ə. Bərabərdir. Gəlin çıxaq bunu. Deməli 0-dan 0 bu heç. 4 qalır burada. 8-dən 5 çıxanda 3. 340 bölünsün. 2500 vurulsun 100. Bərabərdir. Burada 2 sıfır var. Bunları sildim. Oldu 340 bölünsün 5. 340-ı da 5-ə böləndə nə qədər eləyər? 5 yox, 25.
25. Niye 5? Burada 25'im var. Beraber de 5'e kısa da karmak olur aslında. Burada 5 kalsın. 5'e kısa yaparsan burada 34'ü 5'e bölsem edecek 6 defa 5'in 30. 40. 40'ı da 5'e bölünen şey edecek 8. 68 bölünsün 5. 5'te 68 de belə deyil. Beraber de burada 5 defa 13'ün 65 eləyir. Deməli 13 isəm 5'də 3. Və yaxud da neçə onu kəsən insan 3-ü 5'e bölürəm eləyirsəm 10'da 6. 13'də gələrim üzərinə 13'dan 10'da 6. Bir də o yuxarıdakı sualımıza baxaq. Amma məncə burada şərtdə nəsə çatışmamazlıq var. Nəsə çatmır burada. Baxaq bura 15. 30% spirt məhluluna su qatıldı. Aha. Alınan məhlulun qatılığı 10% olarsa iki məhlul. Burada nə qədərsə su qatılıb da, yəni onu ya onu yazmalı, yox, onu yazmır. Ya onu yazmalıydı. Nəsə çatmır burada məhlul. Burada nisbət nə qədər su qatıldı. Burada çatışmamazlıq var. Bak 30-u vurarım x-a 30x bərabərdir. Bunlar heç 0 eləyir. Onsu da y-ı 0-a vursam 0 eləyəcək. Onu vuracağım x üzerine gel y'e. Bakın burada iki değişen yaranır. 30x beraberdir. 10x üzerine gel 10y. Bunu keçirsem bu tarafı olacak 20x beraberdir 10y. Görürsünüz çatışmayan nesi var. Burada çatışmayan nesi var. Neyse bu mesele kalsın. Belə aziz izleyiciler geldik. Deməli 74-cü səhifədə olan çalışmaların izahının hər birisini verdik. Geldik sona. Əgər dərslərinizə qoşulmaq istəyirsinizsə 051 785 35 34 bu nömrə ilə səlqəli yazın. Xoşuma gəlmədi. Deməli bu nömrə ilə əlaqə saxlayın. 051 785 35 34 dərsləriniz barəsində bu nömrə ilə əlaqə saxlayıb maraqlana bilərsiniz. Rəy bölməsində öz fikirlərinizi yaza bilərsiniz. Bəyəndinizsə bəyənmə işarəsini aktiv edin. Bir dəfə vurun, birinci dəfə yox. Bir dəfə vurun, qoyun bəyənmə işarəsi aktiv olsun. Kanala abunə deyilsə abunə olun. Belə, izlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Mənə elə gəlir ki, yaxşı oldu. Mən bəyəndim, siz də bəyəndinizsə bəyənmə işarəsini aktiv edin. Təşəkkür edirəm bir daha.